Dostlar salam. Necəsiniz? Biz bugün haradayıq? Xalq şairi Bəxtiyar Vahabzadənin doğma diyarındayıq. Qədimi Şəki şəhərindəyik. Şəki şəhərinə xoş gəlmişik. Dostlar, necəsiniz? Salam, xoş gördük, xoş gündə. Bugünkü günümüz gözəl Şəki şəhəri, qədimi Şəki şəhərinə gəlmişik. Həmşəki kimi, əziz dostum, milli qəhrəmanımın yadigarı ilə. Həmçinin də Hacı xanımın turu ilə. Əvəz olunmaz. Bəli, əvəz olunmaz. Hacı xanımın turu ilə qədimi Şəki şəhərinə gəlmişik. Şəki şəhəri Xan sarayının qarşısındayıq. Şəkiyə gəlib bu saraya gəlmək günah olar. Günah olar. Biz gəldik. Birazdan gözəl alim, pedaqoq, yazıçı Mirzə Fətəli Axundovun ev muzeyində olacaq. Bizi izləməyi qaçırmayın. Hələlik. Dostlar, necəsiniz? Sizi salamlayırıq. Hacı Çələbi restoranına gəlmişik. Şəkiyə gələrik. Və burada piti yeməyəsən, günah olar. Şəki pitisi. Nuş olsun. Göz haqqınızı halal edin. Dostlar salam, necəsiniz? Sizi Şəki şəhərindən Mirzə Fətəli Axundovun ev muzeyindən salamlayırıq. Bugün biz Şəki şəhərindən Mirzə Fətəli Axundovun ev muzeyində olduq, ziyarət etdik. Şəki şəhərində bir çox bizim dahi şəxslərin ev muzeyi var. Bugün onları ziyarət edəcəyik. Ələ xüsusda Mirzə Fətəli Axundovun ev muzeyini əziz dostumla birlikdə, milli qəhrəmanımın yadigarı ilə birlikdə ziyarət etdik. Bu bizim tura daxil deyildi, muzeyləri ziyarət etmək. Bu bizim öz şəxsi təşəbbüsümüzlə oldu. Gəldik, dahi yazıçılarımızın, filosoflarımızın, xalq şairləri, gözəl Azərbaycanın dahi şəxsləri, sənətkarlarının ev muzeylərlə tanış olduq. Buca Rəbbim sizləri qorusun. Sizlər də gəlin. Bu muzeyləri Şəkidə olan bir çox tarix abidələrlə tanış olun. Hələlik. Hələlik.